Nazirlər Kabinetinin müvafiq qərarına əsasən Azərbaycanda mayın 1-dən maska tələbinin ləğv olunması özü ilə bəzi suallar da meydana gətirdi. Ölkədə maska istehsalı ilə məşğul olan bir çox müəssisələr var ki, onların taleyinin necə olacağı indi çoxlarını düşündürür. Elə bu sualla da Bakı Tekstil Fabrikinin rəhbəri Səkinə Babayevaya müraciət etdik. O bildirdi ki, ölkədə bu günə qədər ümumilikdə 72 milyon maska istehsal edilib. Hazırda 5 milyon maska qalığı, 10 milyonluq xam material var. Fabrik rəhbəri onda bildirdi ki, yaxın müddətdə müəssisənin fəaliyyət istiqamətində yenilənmələr olacaq. Hazırda zavodun 6 xətti var və hər xətt 100 min maska istehsal edir. Ümumilikdə isə zavod gündəlik 600 min maska buraxır. Müəssisənin isə yeni proyektlərə yönəldilməsi gözlənilir. Bizim 5 milyon maska hazır maskamız var. 10 milyonluq da maska istehsal etmək üçün xam malımız var. Bunu biz nə üçün edirik? Bu strateji bir məhsuldur. Bu günləri Çində özünüz verirsiniz ki, yenidən fəsadlar baş qaldırıb. Bilmək olmaz sabah nə baş verəcək. Biz gözləmə mövqeyindəyik. Bir çox təşkilatlarla da bunları bölüşürük. Bizim düşüncəmiz odur ki, bunları müxtəlif istehsal 6 xəttimiz var. Gündəlik 450 min maska istehsal edəcək gücümüz var idi. Bugün isə biz onların sadəcə 2 xəttini saxlamaq istəyirik. Hər an bir şey ola bilər. Yerdə qalan xəttləri yaxın vaxtlarda yəqin ki, biz xəbər verəcəyik ictimaiyyət nümayəndələrinə, milli mediamıza ki, biz nə etdik ki, işçilərimizi itirməyək deyə. Yəni, hal-hazırda yeni bir konsepsiya üzərində həmin avadanlıqların hansı növ daha yaxın olan istehsal növünə keçirməyi üzərində yeni bir konsepsiyanı hazırlayırıq. Səkinə Babayeva onda dedi ki, 75 əməkdaşı olan maska zavodunun işçilərinin sahələrinin dəyişdirilməsi istiqamətində proqram artıq hazırdır və yaxın gələcəkdə mediaya bununla bağlı məlumat veriləcək.